أجد سبل المطالب إليك مشرعا ومناهل الرجاء لديك مسرعا والاستعانة بفضلك لمن أملك مباحا. والحمد لله الذي تحبب إلي وهو غني عني. Bu ibarətdə İmam Səccad aleyhisselam bizə öyrədir, Allaha niyə həmd eləməliyik? Allaha həmd eləməliyik bu xatirə ki, bizə məhəbbəti var, bizi istəyir və bu istəyini bizə bildirir. Təhəbbəbə istəyi bildirməyə deyərlər. Mümkündür biri-birini istəyə, lakin izhar eləmirə, bildirməyə. Bildirsə olar təhəbbəbə. Allah mutal buyurur, mən siz insanları istəyirəm, sizin nəcatınızı, sizin rüşdünüzü, istəyirəm siz cənnət əhli olasınız. Bu iki sizi yaratmışam, bu istəkdir, bu hobbudur, təhəbbəbə iləyyə. Bu istəkdə qəniyyun ənni, o haldadır ki, məndən ehtiyacsızdır. Yəni, bəzi insanlar insanı istəsələr də öz ehtiyaclarına görədir. Allah mutal insanı istəyir, ehtiyacı yoxdur. Bu bir cəhət. İkinci cəhət ki, burada imam buyurur, budur ki, Elhamdülillahillezi yəhlumu ənni. Allah mutal mənə nisbət səbr eləyəndir, dözəndir. Bilirsiniz ki, bir sıra insanlar var, insanın günahı olsa onlara nisbət, ədəbsizlik eləsə onlara nisbət, mümkün də axırda əff eləyə. Bu həddə. Amma imam buyurur ki, Allah-u Mütəal beləncidə, hətta əffdən də yuxarıdır. Bəzən heç onu üzə vırmaz. Nəinki üzünə vurar insanın və əff eləyər. Səf bir termindir Quranda. Səfhun cəmil. Onun mənası budur ki, əslən üzvə vırmaz. Elə bir sən bu işi görməmsən. Bəzi insanlar insanın üzünə vurarlar və bağışlarlar. Allah-u Teala sənə üzünə vurmaz və o vərəqi, o qisməti sənə göstərməz. Buyurur, həmd bu Allahadır ki, həm məni sevir, bir. Həm mənə həlimdir, iki. Elə həlimdir ki, hətta kəni lazım bəli. Elə bir əsən mənim günahım yoxdur. Əsən günahı üzümə vurmur. Bu Allah, fərəbbi əhmədu şeyin indi və əhəqqü bəhəmdi. Ən layiqli bir varlıq həm də bu Rəbbidir ki, ehtiyacsız ola, məni sevə. Başqaları, əgər məni sevirlər, öz ehtiyaclarındandır. Əgər əff eləyirlər, bəzən minnət vırıb əff eləyirlər. Bəzən əff eləyəndə neçə dəfələr xatırladıb əff eləyirlər. Amma Allah-u Mütəal beləncidir deyir. Ona görə buyurur ki, həmd bunundur. Bilməliyik ki, burada Əhmədo sözü nəinki bu daha layiq dəhəmdə? Yəni, əsən layiq dəhəmdə bu. Başqaları beləmçi deyirlər. Ona görə başqaları əsən həmdə layiq deyirlər. Əlhəmdülillahdir. Həmd Allahındır. Çün bu sifətlər Allahındır. Bilirsiniz ki, bu ibarətlər dua məcmuəsində istəyir insanı hazırlasın. Niyə Allaha dua edir?